Salam hər vaxtınız, xeyir olsun dəyərli YouTube izləyicilərimiz. Bugün sizə cəmisi 16.500 manata 3 otaqlı həyət evimizi təqdim edirəm. Evimiz yerləşir Sabunçu rayonu Ramana Gülçülük qəsəbəsindədir. 3 otaq 70 kvadrat evin ümumi sahəsidir. Qiyməti isə cəmi 16.500 manat deyilir. Evin həm həyətində, həm içərisində sanitar qovşaq nəzərdə tutulub. Və onu da qeyd edim ki, evimizin təmir ehtiyacı var. Daxil olaq, evin içində sizə göstərim. Evin hər tərəfi yaşayış yeridir. Mətbəxi, qonaq otağı təmirlidir. Qalan otaqlar isə təmirsiz vəziyyətdədir. Sənədi, bələdiyyə qeydiyyat yoludur. Bu evimizin qonaq otağı. Qazı suyu, ışığı daimidir. Evlə bağlı əlavə nə sualınız olarsa, zəng edərək məlumat ala bilərsiniz. Bu da gördüyünüz təmirsiz otaqlar. Əlavə bir otaq da içəridə. Evin ümumi kvadratı 70 kvadratdır. Bu da içəridə yerləşən sanitar qovşaq. Qiymət də 16.500 manat. Sabunçu rayonu Ramana Gülçülük qəsəbəsində yerləşir. Bu qədər videomuz bitdi. Sona qədər izlədiyiniz üçün təşəkkürlər.